Salam izləyicilər, əziz qardaşlar, hər kəsi xoş gördük. 28 yanvar 2026-cı il. Buyurun, baxın izləyicilər. Gördüyünüz bu danalar hamısı dişidir. 11 başdır. Dana sahibi verdiyi məlumata görə 4-5 aylıqdılar. Cinsdən dönmədilər. Yəni tam həm damazlığa, həm bordağa yararlıdır. Buyurun, baxın izləyicilər. Təzə qrup açmışam. Kim istəsin mənlə əlaqə saxlasın, qrupa qoşun. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu danalar cinsdən dönmədi. O pişi 11 başdır. 4-5 aylıqdılar. Diri çəkilər dana sahibi verdiyi məlumata görə bir başı 80 kiloqramdır, iki başı hər biri 90 kiloqramdır. Yerdə qalanı isə 110-120 kiloqramdır. Mal sahibi verdiyi məlumata görə gördüyünüz bu danaların kom qiyməti üstbəüz hər biri 770 manatdır. Real alıcı olsa təbii ki, aşağı yeri var. Kim istəsə əlaqə saxlasın. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırılma var. Sağlamlığına mal sahibi tərəfindən 100% zəmanət verilir. Gördüyünüz bu danalar təbii ki, hamısı göz qabağındadır. Buyurun, baxın əziz izləyicilər. Hər kəsə öncədən təşəkkürlər.